fevralın 14-də Qarabağdakı separatçı ermənilərin rəhbəri sayılan Arayik Artunyan Ermənistanın İqtisadiyyat Naziri Van Kerobyanı qəbul edib. Erməni saytlarının yaydığı məlumata görə, Laçından Rusiya sülh məramlılarının icazəsi ilə Xankəndinə gələn düşmən ölkənin naziri Arayik Artunyanla geniş söhbət aparıb. Müharibə nəticəsində qondarma rejim dırnaqarası iqtisadiyyatlarına dəyən dağıntıların aradan qaldırılmasında Ermənistan hökumətinin rolu vurgulanıb. Gərəkli iqtisadi aktivlik səviyyəsini ən qısa müddətdə bərpa etmək üçün birgə səyləri davam etdirməkdən danışılıb.